İmtahanlarda və sınavlarda şagirdlərin ən çox səhvə yol verdiyi bu iki sual nümunəsidir. Bunları qarışdırmadan daha rahat həll etmək istəyirsənsə, videonu axıra qədər izlə. Birinci sual bu halda olarsa, yəni məxrəclərdə ədədlər verilib, surətdə hərflər verilərsə, onda hər hərfi öz məxrəcinə görə kala, yəni A bərabərdir 4K, B bərabərdir 5K, C də bərabərdir 6K ilə. Və verilən bərabərlikdə yerinə yaz. A gördüyüm yerə yazıram artıq 4K, üzərinə gəlsin 5K, B gördüyüm yerə, üzərinə gəlsin 6K da C gördüyüm yerə, bərabərdir 30. Buradan da 15K bərabərdir 30. K bərabərdir 30 bölünsün 15, K bərabərdir 2 alaram. Bizdə də sualda A-nı soruşur. A-nı da 4K-nı işarə elədik. 4 vurulsun K-nı 2 tapdıq, bərabərdir 8 alınır. Düzgün cavab burada Y variantıdır. İkinci halda isə daha diqqətli olun. Burada hərfləri K-lamaq istəyiriksə, A bərabərdir A-nı öz əmsalından başqa qalan dəyişənlərin əmsallarını götür. 4 vurulsun 5, K, B bərabərdir. Bu səfər B-ni öz əmsalından başqa 2 vurulsun 5K, yəni A-la C-nin əmsalını götürürəm. Bu səfər C-ni K-lamaq istəyirəmsə, C-ni də öz əmsalından başqa qalan iki əmsallarla eyni A və B-dəki kimi 2 vurulsun 4K yazıram. Buradan A olur 20K, B olur 10K, C də olur 8K. İndi verilənləri yenə də yerinə yazaraq bu ifadədə A gördüyüm yerə yazıram 20K, üzərinə gəlsin B gördüyüm yerə 10K, C gördüyüm yerə də 8K. Bərabərdir 57 alaram. Buradan da 38K bərabərdir 57 alaram. K bərabərdir 57 bölünsün 38. Hər tərəfi 19-a bölərəm. 3 bölünsün 2 alınar. Yəni K bərabərdir 3 bölünsün 2. Bizdə də A çıxılsın B çıxılsın C-ni soruşur. Yenə də A gördüyüm yerə 20K çıxılsın 10K çıxılsın 8K yazıb. Buradan da bərabərdir 2K alaram. 2 vurulsun K-nı da 3 bölünsün 2 tapdım. O da bərabərdir 3 eləyir. Yəni düzgün cavab burada 3-dür. C variantı.